Bu profka olur da, burada bütün günü profka olur. Sen ne de? Bu 2 xətti falasa da 11 xəttində də avtobusun qoyublar. Və bu cəmaat harayla geçsin? Yaxşı, bir xəttdə hamı düzülür. Və ikinci xətti nə edir? Bu boş olur axı. Ora məcbur girirsən ora, məcbur. Ya profkada qalmalısan, ya da girməlisən də ora. Orada girdin cərimə gəl. Belə istəyirlər ora girməyək, 4 palasa eləsinlər, rahat gedək gələk. Hə, o palasaya da heç kim girməz. Yoxsa ki, 2 palasalı yol eliblər, onda birini avtobusa, bu cəmaat harayla bir dənə palasayla da evə getmək üçün gerək 2 saat vaxtın gedir. Yox, bəs yaxşı, bu sərnişinləri mindirib düşürərkən olubmu ki, sizin şəklini çəksin, birinci zolaqda yer olmasın, ikinci zolaqda saxlanır? 5 dəqiqə dayanırsan, maşından adam düşənə kimi şəkildə çəkilir. Elə şey olur, bu dayanma durmanın vaxtı da var da, elə dayanan kimi maşını çəkmirlər ki, mən əgər parkovka eləyib gedirəmsə, hə, onda şəkilini çəkə bilərlər. Yoxsa maşın dayanır, getməmiş şəkilini çəkir. Bəlkə mən tərpənirəm, parkovka eləyirəm maşını. Hə, onda çək, razıyam. Yoxsa maşın dayanır, maşından düşməmiş şəkli gəlir. Ki, a, getdi şeylərdi, çəkdi göndərdi. Belə olmaz axı. Nə qədərdir? 40 manat, mənə 4 dənə 40 manatlıq cərimən var, ödəmirəm. Gün ərzində mənə qədər qazanmışsın? Gün ərzində heç nə qazana bilir ki, 1 manatdan nə qazanacaq, 1 manatdan ora, bura. Ona, onda elə 190% peyizinə gedir, 10% da pul qalır. Bununla bağlı kimə müraciət etmək istərdiniz? Yəni, bununla bağlı nəzərə bir tədbir gözlədə, məsəl üçün Bakı nəqliyyat agentliyi, qoyumuzdan Bakı avtobus yolu, 2 xətti zolaqdır, 11 xəttin avtobus geçsin, 1 xəttində cəmat. Elə hə, yolu böyüləndir, böyük elə yolu, qoy 3 palasa, hə, 1 palasa avtobus üçün, 2 palasa da başın üçün. Yox, belə şey olmaz ki, da prof saat, 2 saat profkada qalsın, elə şey olmaz. Da, o yol boşdur, məcbur görürsən, gecikirsən, məsələn, evdə xəstən var, girsən o yola şəkil çəkin. Abun başa düşürsən. Yəni saxlayıb demir ki, bala niyə bura girsən? Deyəsən ki, məsələn xəstəm var da bura girirəm. Demə olar ki, sürücülərin hamısı narazıdır, hamısı. Bir biz yox, hamı narazıdır. O palasa ondan yana deyir ki, indi hamı getməlidir. Məcbur qalırsan o biri palasa alındıra, ona görə problem var. Birazdan gör bura nə abırda olacaq. Allah. Bir ərzində sürücüsü kimi gün ərzində nə qədər pul qazanmışsınız? Valla, dayanın burada, bax görün də, baxın, özünüz baxın, bax. Çağırmaqdan gördüm, mənim dedim ki, Allah'a qədər. İndi burada dayanmağa, durmağa icazə verilirmi? Yəni burada vermirlər, vermirlər. Prosta biz indi məcbur dayanmışıq, indi gəldi, cərmə yazıldı. Yazıldı? Bəli, bəli, yazıldı. Biz ne cür ödəyəcəyiz siz yaxşı? Ödəməyi də gözləyib 2-3 aya 10 manat, 10 manat, 5 manat, 5 manat yığ apar verdin onları. Bayramı necə qeyd edədiniz? Bayramı valla, bayram deyəndə ki, biz əslində bu bayramı yaxşı qeyd edirdi. Amma bu elində bizim qələbələrimiz oldu. Şəhidlər. Ölən şəhidlərimiz var, qazilərimiz var. Allah onlara qəni-qəni rəhmət eləsin. Amin. Onların qanı hesabına biz qələbəni əldə elədik. Mən özüm əslən məcburi köşkünəm Zəncilanlıyam. Elə bir Zəncilanlı kimi qürurlanıram ki, bizim torpaqlarımız işğaldan azad olub. İnşallah qayıdacaq torpaqlarımıza. İnşallah. İnşallah. Fikirlərinizi bir sürücü olaraq. Çox pis, çox pis. Dayanmağa, durmağa yer yoxdur Bakı şəhərində. Harada sağlayıb, göydə də. Qara-qara prospektində bir adam mindirib düşürdəndə sizə olubmu ki, şəkil çəksinlər? Hə, çəkildi. Bundan münasibətiniz necə olub? Etiraz etmişsinizmi, niyə çəkmişsən? Harada durub götürürüm, düşürürüm. Cərməni ödürürüm, çıxıb gedir. Oldu, təşəkkür edin. Bu Qara-Qarayev prospektindəyim. Nəhayət ki, bir balada 2-3 maşınlıq taksi duracaq yeri qoyublar. Baxın. Gəlir, yol ayrıcı məkan. Bax, burada da bitdi. Gördük. Neçə maşın? 1-2-3 maşın. Yəni, bu ölkədə çox barmaqla saylası qədərdir ki, taksi. Burada 3 dənə maşın dayanmağa yeri qoyublar. Yəni, bəs yaxşı, digər tərəflər, qarşı tərəflər, onlara nə deyirsiniz? Mütləq mən adamı orada, o başda düşürtməyib, gəlib burada düşürdüm ki, onu da yer tapsam. Tapmasam, ikinci zolaqda dayanacaq. Ona da kameralardan həmən şəkil çəkiləcək, cərimə gələcək. Dayanmağa yerimiz yoxdur. Elə harada gəldi dayanırıq, onsa gündəlik evimizə 5 manat cücan pul aparırıq. Hər tərəfdən sıxırlar da, indi harada dayanaq, nə deyirəm, iş yeri yoxdur. Harada dayanaq bizdə bir iş
işləməliyik də biz də bir evimizə çörək aparmalıyıq. Bunun arasımız bu ki, harada dayanırıq, buradan ora qovurlar, oradan bura qovurlar. Burada bir taksi dayanacağı qoysalar daha yaxşı olardı. Nə taksi dayanacağı var? Bu boyda bazarın qabağında bir taksi dayanacağı yoxdur. Bəs ümumiyyətlə bu süni yaradılan əngəllər deyək də, yəni normal şəkildə dayanacaq olsaydı və bu əngəl... Normal şəkildə dayanacaq olsaydı, dayanacağımızda dayanardım. Biz də bilərdik ki, burada dayanmaq olar, burada dayanaq. Yəni hər gündəlik yəni, çəkib cərimələr üstümüzə gəlməzdi. Nə qədər cərimə olmuşdur? Yəni, dolaqda dayananda 40 manat gəlir, 60 manat gəlir, 20 manat gəlir. Nədir bir təsdiq şoförü kimi gün ərzində nə qədər gəlirimiz olur? Gün ərzində gündə 2 dənə krent apararıq, yəni aparmalıq. 5 manat, 10 manat, ondan da bizə 4 manat, 5 manat qalasa qalacaq, qalmasa qalmasa. Yəni günümüz gəlir, durur arasa 5 manat, 6 manat. Bayramı yəni, necə keçirdiniz? Bayramımızı hamı necə bizdə elə. Bəs yaxşı bu prospekt boyu deyək ki, dayanma durmalar hamısı qadağandır, qoyublar nişanı. Ya da ki, avtobus zolaqları var. Buralarda durub piyada mindirib düşürtmək siz üçün necədir? Onun üçün əziyyət çəkir. Onun üçün əziyyət çəkir. Yəni, müştəri bir gəlir, məsələn, gəlir burada saxla. Necə saxlayaq? Saxlayanda da gəlməyə düşürük. Siz də məcbursunuz yəni, orada saxlayasınız. Yəni, onu ki, nəzərə alsınlar ki, müştəri düşürəndə ən azından onun nəzərə alsınlar ki, bir dəqiqə, iki dəqiqə bu müştəri düşürsə, məni çəkib cərimə eləmək lazım deyil axı. Doğrudur, siz 2 manat, 3 manat klient aparırsınız, yəni, əlbəttə, o da sizi çəkir, yəni 20 manat. Müştəri əlbəttə deyir ki, məsəl ki, ürək istədiyi yerdə deyir, saxla, mən burada düşürəm. Amma çəkmək. Yol dar, bir riyadda gedir, bir riyadla gedirsən, bir riyadla necə gedir, çıxa bilərsən sən? Mən də ona görə deyirəm ki, dayı, bax, bütün yol boyu avtobus xəttidir, dayanma durma nişanları vurulub. Taksi sürücülər, o cümlədən də vətəndaşlar dayanıb, adam mindirib düşürdən kimi Bakı Nəqliyyat Agenti də şəkil çəkir. Buna münasibətiniz nə idi? Münasibət. Bəli? Nə bilirsən, münasibət bu düzgün qurulur, bu tras düzgün qurulur. Düzgün qurulmayıb. Yəni buna münasibətiniz pisdir yəni. Harada durursunuz, adam götürürsünüz, şəkil... Olubmu ki, dayanmışsınız, adam götürüb düşürtmüşsünüz, şəkil çəkilib? Şəkil mən girmirəm. Girmirsiniz? Girmirəm. Və harada düşürdürsünüz vətəndaşı, klienti? Klienti haradacaq? Harada yer var orada. Harada yer var orada. Ya razı olurlar mı ki buna? Burada düşmək. Hep razı olmur. Yaxşı oldu. Hal-hazırda biz Qaraqarayev prospektindəyik. Gördüyünüz kimi qabağında taksi duracağı olur. Aha. Yəni bu dəqiqə özünüz də bilirsiniz ki, pandemiya dövrüdür, hamı bizə zülümlə çörək pulu qazanır. Bugünkü gündə, yəni zavod yox, idarə yox, hamı gündəlik qazanır. 5-10 manat nə qazanırsa, onu gedib ailəsinə verir. Amma bu vəziyyətin də ki, əlimizdən, bu işi də əlimizdən almağım ki, necə baxım, nə bilmirəm ki, nəqliyyat agentliyi iş bilmirəm. Olur mu ki, dayandığınız yerdə mindirib düşürdəndə sizin şəkilinizi çəkib avtomaşını? Olubdur, olubdur. Neyin yetdə? Münasibətiniz nədir? Yəni, münasibətim heç də yaxşı deyil. Ona görə ki, yəni, ən azından bizi fikirləşməlidirlər. O baxımdan fikirləşməlidirlər ki, yəni, mən kimi millərlə insan, yəni, önkü gündə 5-10 manat pul qazanır, ailəsini dolandırır. O da əldən çıxandan sonra təvur nə olacaq ki, ya məcburiyyət qarşısında gedib oğurluq eləməlisən, ya da başqa bir şey eləməlisən, Allah elə şey elədi, bizə uzaq eləsin. Yəni, bu günə yəni gərək, bizi fikirləşən yoxdur. Buyur. Günə gərək bir 60-70 manat işləyəsiniz ki, 20 manatı bunu gərimə. 60-70 manat, yox, elə günə 20-30 manat işləsək bizə böyük bir şeydir. O da işləmək çünki, olur mu yani? İndiki bugünkü gündə yəni manatlıq taksilər çoxdur, amma məcburiyyət qarşısında bir manata işləyir avtobus əvəzi, amma ki mən məsələn eləmirəm onu, çünki benzin bahadır,
əvvəl 10 manat məsələn yanacaq vururdum, 100 kilometr sürürdüm, indi 10 manatı 80 kilometr gücünə sürürəm. Ondan da əlavə plus da qoymurlar. Burada yanıb məsələn 5 manat çörək qazardım, onu da qoymurlar. Yəni işdən nişanımız var idi. Burada 30 il, 40 il dayanan taksi şoförləri var. Köhnədən dayananlardır, yaşlı kişilərdir. Bura günə verilən Rusun vaxtından burada taksi nişanı olur. Bura küçənin adı nə gedir üzr? Qara-Qarayev prospektidir bura. Onu deyir, gəldilər, kəsdilər ki, olmaz, nəqliyyat agentliyi, yəni hər bir şey, bilmirəm nə üçün, buslar üçün eləyib ki, yəni buslar rahat geçsin, gəlsin. Busların rahatlığını fikirləşirsiniz, bu cəmadın rahatlığını da bu nəqliyyat agentliyi fikirləşir ki, 5 manat, 10 manat bu taksi şoförləri də, onlar da bir 5 manat qazansınlar. Oldu, təşəkkür edirsiniz.